Müdafiə Nazirliyi işğaldan azad edilən yurt yerlərinin video görüntülərini yaymaqda davam edir. Görüntüləri yayımlanan növbəti kənd Qalaça kəndidir. Qalaça, Laçın rayonunun Bozlu kəndi inzibati ərazisində yerləşir. Kənd Minkənd çayının sahilində, dağ ətəyi düzənlikdədir. Yaşayış məntəqəsi Kiçik Təpənin üstündə yerləşən Qalaçanın yaxınlığında salındığı üçün belə adlanıb. Oikonim Kiçik Qala mənasındadır. Hazırda həmin Qalaçanın yerləşdiyi təpə Top Qalaça adlanır. 1992-ci ildə Ermənistan Respublikası Silahlı Qüvvələri tərəfindən işğal edilənə qədər kənddə əsas məşğuliyyət heyvandarlığı olub. 28 il işğal altında qaldıqdan sonra 1 dekabr 2020-ci ildə Azərbaycan Respublikası Silahlı Qüvvələri tərəfindən işğaldan azad edilib.